Qərbi Azərbaycan əyalətinin mərkəzi Urmu şəhərində fəaliyyət göstərən Maxim Online taksi xidməti şirkətinin Urmu adını təhrif edərək Suriyani kürtçəsində Vermi yazması etirazlarla qarşılanıb. Urmu bələdiyyəsinin taksilərinə nəzarət şöbəsinin rəisi Tohid Rəvənbəxş Azər Maxim şirkətinə etiraz məktubu yazıb və adın dəyişdirilməyəcəyi təqdirdə şirkətin məhkəmə veriləcəyi ilə bağlı xəbərdarlıq edib. 2017-ci ildə İranda fəaliyyətə başlayan Maxim taksi xidmətləri şirkəti Rusiya şirkətidir və onun mərkəzi ofisi Tehranda yerləşir.